Son zamanlar kütləvi şəkildə vatsap və digər tətbiqlərdə istifadəçilərin hesablarının ələ keçirilməsi halları müşahidə edilir. Qafqazinfo Elektron Təhlükəsizlik Xidmətinə istinadən xəbər verir ki, qurum tərəfindən qeyd olunan məsələ ilə əlaqədar aparılan ilkin araşdırmalar nəticəsində baş verən halların istifadəçilərə göndərilən OTP kodların beynəlxalq SMS daşıyıcıları səviyyəsində ələ keçirilməsindən qaynaqlandığı məlum olub. Hazırda xidmət müvafiq qurumlarla birgə araşdırmaları davam etdirir. Xidmət vətəndaşları sosial şəbəkə, e-mail, poçt, ani mesajlaşma tətbiqləri, eləcə də digər onlayn platformalardakı hesabları üçün iki mərhələli təsdiqlənmə funksiyasını mütləq şəkildə aktivləşdirməyə çağırır.